Salam dəyərli müştərilərimiz, hər vaxtınız xeyirli olsun inşallah. Bu gün sizə Binə Safxoz asfalt yoluna cəmi 100 metr məsafədə Ülviyə çatmamış dəyərli müştərilərimiz, belə bir gözəl şəxsi ev, 2 sot yarımın içində. Evimizin qazı, işığı, dövlət suyuna kimi var dəyərli gördüyünüz kimi. Hə, daxillə evimizin həyətinə sizi tanış eləyək. Girən kimi dəyərli müştərilərimiz gördüyünüz kimi belə bir həyəti var. Taclı evimiz satılır gördüyünüz kimi dəyərli müştərilərimiz. Evimizin də yan tərəfində boş yeri var. Bunu da sizi tanış eləyim. Gördüyünüz kimi dəyərli müştərilərimiz. Ha, daxil olaq evimizin içinə sizi tanış eləyək. Evimiz görün şəxsi özünə tikilən evdir. Kəmar betonlu gördüyünüz kimi. Daxil oluruq evimizin birinci mərtəbəsinə girən kimi. Belə bir otağı. Burada evimizin ikinci otağı. Burada hamam dolabı gördüğünüz kimi qaranlıqdır. Burada evimizin üçüncü otağı. Daxil olaq evimizin ikinci mərtəbəsinə. Bu evimizin ikinci mərtəbəsi belə bir qonaq otağı. Burada bir yataq otağı. Ha, bu evimizin ikinci yataq otağı. Dəyərli müştərilərimiz, evimiz 6 otaqdan ibarətdir. 2 ilə 1. Dəyərli müştəri, evimiz şəxsi evdir. Evimizin qazı, işığı, dövlət suyuna kim var. Evimizin sotu 2 sot yarımın içində yerləşir. Evimizin qiyməti 75 minə deyilir. İnşallah reallıq olsa endirim olunacaq. Allah xeyir versin. Sağ olun, var olun.